Göyçayda isə 15-ci Nar Festivalı davam edir. 4 illik fasilədən sonra yenidən keçirilən festivalda rayonun 30-a yaxın kəndinin nar və nar məhsullarından ibarət sərgi ilə yanaşı, həm də satış yarmarkası da təşkil olunub. Ölkənin hər yerindən minlərlə insanın iştirak etdiyi tədbirdə narla bağlı müxtəlif sərgilər, yarış və müsabiqələr təşkil olunub. Festival iştirakçılarına müxtəlif növdən olan dadlı narlar və onlardan hazırlanan məhsullar təqdim edilir. Burada nar və nar məhsullarının satışı da həyata keçirilir. Bu satış həm kəndlilərin rifah halını yaxşılaşdırılmasına, həm də şəhərdə bir bayram havasının yaranmasına səbəb olmuşdur. Nə qədər festival olubsa, biz bu festivalda Sumqayıt şəhərinin kollektiv olaraq gəlib iştirak eləmişik.